Hörmətli izləyicilər, A-Marketdən hər birinizi salamlayırıq. Bugün sizinlə gündəlik bazar analizini paylaşacağıq. Bildiyimiz kimi, dollar indeksində bir öncəki videomuzda qeyd etdiyimiz kimi 30 dekabrda güclü bir alış siqnalı yaranmışdı və həmin tarixdən etibarən dollar indeksi 1, 2, 3, 4, 5, 6, 7 gündür ki, günlər üzrə birinci dəstək səviyyələrinin üzərində ticarət edilib və qalxan trendlə davam edib. Lakin bugün içərisində dollar indeksi artıq bugünün birinci dəstək səviyyəsi olan 98.578 səviyyəsini qırdı və bugün içərisində dollar indeksi bu səviyyənin altına bağlanarsa, biz artıq dollarda yüksəliş trendinin başa çatdığını və aşağı yönlü korreksiyanın başladığını qeyd edə bilərik. Xüsusilə bugün federal ehtiyatların rəhbəri Jeremy Powell-a qarşı təhqiqatın, araşdırılmanın başladılması ilə bazarda volatillik artmış oldu. Belə ki, Jeremy Powell-ın federal ehtiyatların baş ofisinin yenilənməsi ilə bağlı işlərində müəyyən araşdırmaların edilməsi və Jeremy Powell-a bir mənada təzyiqlərin olması artıq bazarda volatilliyin artmasına və dollar indeksinin düşməsinə səbəb oldu. Qeyd etdiyimiz kimi texniki analiz nöqteyi-nəzərdən bugünün birinci dəstək səviyyəsi 98.578 önəmli qiymət səviyyəsidir və dollar indeksi bu səviyyənin altına bağlanarsa, biz dollar indeksinin aşağı yönlü enişi gözləyə bilərik. Əlavə olaraq keçən həftə Amerikada əmək bazarı ilə bağlı göstəricilər də açıqlanmış oldu. Hansı ki, ümumi işsizlik səviyyəsində 4,5% yüksəliş gözlənilirdi, lakin nəticə 4,4% gəlmiş oldu. Nisbətən ümumi işsizlik səviyyəsində azalma var ki, bu müsbətdir. Əlavə olaraq qeyri-kənd təsərrüfatı sahəsində yaradılan yeni iş yerlərinin sayı, yəni non-farm payrolls 66.000 gözlənilirdi, lakin nəticə 50.000 açıqlanmış oldu ki, bu da əslində gözlənilənin altındadır. Ümumi olaraq əmək bazarında nisbətən müsbət tendensiya olsa da, lakin hələlik gözləntilərin altındadır. Avro-dollar valyuta cütlüyündə də 30 dekabrda yaranan satış siqnalı bugün etibarilə artıq başa çatmış oldu. Belə ki, bugünün birinci müqavimət səviyyəsi olan 1,16597 səviyyəsi qırılmış oldu və avro-dollar valyuta cütlüyü bugün içərisində birinci müqavimət səviyyəsinin üzərində bağlanarsa, biz 30 dekabrdan etibarən başlayan eniş trendinin avro-dollar valyuta cütlüyündə başa çatdığını və yuxarı yönlü yenidən korreksiyanın başladığını qeyd edə bilərik. İngilis funtu və dollar valyuta cütlüyündə isə 7 yanvar tarixində yaranan satış siqnalı hələ də davam etməkdədir. GBP-USD valyuta cütlüyü bugünün birinci müqavimət səviyyəsi olan 1,34379 səviyyəsinin altında bağlanarsa, biz İngilis funtu və dollar valyuta cütlüyündə eniş trendinin davam edəcəyini söyləyə bilərik. Qızılın qiymətində isə 5 yanvar tarixində yaranan güclü alış siqnalı hələ də davam etməkdədir və qızılın qiyməti bugünün birinci dəstək səviyyəsi olan 4468 dollar səviyyəsini qırıb onun altına bağlanmazsa, biz hələlik qızılın qiymətinin yüksəlişinin davam edəcəyini söyləyə bilərik. Xüsusilə bugün qızılın qiymətində olan kəskin yüksəlişin başlıca səbəbi qeyd etdiyimiz kimi Fedin rəhbəri Jeremy Powell-a araşdırmanın başladılmasıdır ki, bu da bazarda daha təhlükəsiz maliyyə alətlərinə keçidi, xüsusilə qızıla olan tələbi artırmış olur ki, bu da qızılın qiymətini yuxarı yönlü təzyiq edən əsas amillərdən birisidir. Əlavə olaraq mərkəzi bankların öz qızıl ehtiyatlarını artırması da və geosiyasi risklərin hələ də qalması qızılın qiymətinə təsir edən önəmli faktorlardır və uzun vədədə qızılda hər aşağı yönlü korreksiya əslində alış üçün böyük fürsət yaratmış olur. USD-YN valyuta cütlüyündə isə 9 yanvar tarixində USD-YN valyuta cütlüyünün həmin günün 3-cü hətta müqavimət səviyyəsi olan 157.764 səviyyəsinin qırılması və qiymətin həmin səviyyənin üzərində bağlanması ilə bazara güclü alıcıların daxil olduğunu göstərmiş oldu və bugün içərisində də USD-YN valyuta cütlüyü bugünün birinci dəstək səviyyəsi olan 157.089 səviyyəsini qırıb onun altına bağlanmazsa, biz USD-YN valyuta cütlüyündə yüksəlişin davam edəcəyini söyləyə bilərik. S&P 500 indeksində isə 5 yanvar tarixində qeyd etdiyimiz kimi alış siqnalı yaranmışdı və həmin tarixdən etibarən S&P 500 indeksi günlər üzrə birinci dəstək səviyyəsinin üzərində ticarət edilmiş oldu. Lakin bugün S&P 500 indeksi artıq bugünün birinci dəstək səviyyəsi olan 6966 dollar səviyyəsini aşağı yönlü qırıb və qiymət bugün içərisində bu səviyyənin altına bağlanarsa, biz S&P 500 indeksinin aşağı yönlü korreksiyanı gözləyə bilərik.
Hörmətli izləyicilər, gün ərzində sizə çatdıracağımız xəbərlər bu qədər. Sizə uğurlu ticarət arzulayırıq. Sağ olun.